Ana dünyasının can yanğısını, təmənnasız sevgisini misra misra, sətir sətir işləmişdi ki, sanki anaların ürəyindəkilərdən özləri qədər baxəbərdi. Gözünü balasından ayırmayan, əlində imkanı olsa göz üstünə bir gözlə satın almaq istəyən anaların həzin nəğməsi idi bu şeir. Elə ki balalar gəlir dünyaya, o gündən hey ölçüb biçir analar. Mahnı da oxuyur, şeir də deyir, bəstəkar analar, şair analar. Dözür hər əzaba o bilə-bilə, yaşayır sirrini salmadan dilə. Vaxt olur, qaldırıb ağını belə, şərbət əvəzinə içir analar. Unudub illərin yorğunluğunu, həyatda dinçliyi, evdə yuxunu, sevincin azını, qəmin çoxunu, yükün ağırını seçir analar. Özüm də bilmirəm seyin niyə, başımın tüstüsü çəkilir göyə, torpağım anasız qalmasın deyə, torpağın qoynuna köçür ana.